Ekskluziv olarak seninem.az saytı için. Nizat Qaranurlu Production təqdim edir. Canıma can eliyən gözlərimdən urdu əli. İstədin günah eliyim gözlərimdə durdu əli. Canıma can eliyən gözlərimdən urdu əli. İstədin günah eliyim gözlərimdə durdu əli. Seninem.az Kərbəla torpağında çəkərəm qəm miskinini. Aşiqün qəm keçirir hər ayını, hər ilini. Yoxluğun əbəl fəzin Hüseynin qırıb belini. Ağlayır qanə batıbıdır Kərbəla yurdu əli. Canıma can eliyən gözlərimdə nurdu əli. İstədim günah eliyim gözlərimdə durdu əli. Canıma can eliyən gözlərimdə nurdu əli. İstədim günah eliyim gözlərimdə durdu əli. Şimdi dövranımız tersine dövran eliyir. Ne olarım dada gel aşıgın üsyan eliyir. İslamı parçalayan xeyli qurup qan eliyir. Bu sünni şiyə söhbəti məni çox yordu əli. Canıma can eliyən gözlərimdə durdu əli. İstədim günah eliyim gözlərimdə durdu əli. Canıma can eliyən gözlərimdə durdu əli. İstədim günah eliyim gözlərimdə durdu əli. Ya Ali söylədim, ağam ərk elədim. Əlinin aşıqıyam, belə düşünüb ərk elədim. İndi haq yolunduyam, haram yolu tərk elədim. Elə bil haram yolda başıma qapaz vurdu əli. Canıma can eliyən gözlərimdə nurdu əli. İstədim günah eliyim gözlərimdə durdu əli. Canıma can eliyən gözlərimdə nurdu əli. İstədim günah eliyim gözlərimdə durdu əli. Aslanısan qərar veribdir yaradan. Şəmvi təsvir edib bu cür yazıb macəradan. Baxma ki bir neçə min illər ötübüdür aradan. Yenə də hər kəlmən hədistə məşhurdu əli. Canıma can eliyən gözlərimdə nurdu əli. İstədim günah eliyim gözlərimdə durdu əli. Canıma can eliyən gözlərimdə nurdu əli.
istedim günah eliyim, gözlerimde durdu elim. Ekskluziv olarak selina.az saytı için. Nizat Qaranurlu Production təqdim edir.